Xarici İşlər Naziri Ceyhun Bayramov Türkiyədə baş verən avtobus qəzası ilə bağlı başsağlığı verib. Yeniyavaz.com xəbər verir ki, Nazir bu barədə Twitter hesabında yazıb. Qardaş Türkiyədə Adana'dan Konya istiqamətində tələbələri daşıyan avtobusun qəza törətməsi xəbəri bizi çox kədərləndirdi. Qəza nəticəsində həyatını itirənlərin ailə üzvlərinə və yaxınlarına başsağlığı bildirir. Yaralılara Allahdan şəfa diləyirik, Xarici İşlər Nazirliyi rəhbəri qeyd edib. Mayın 21-i saat 16:30 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçər rayonunun aşağı Şorcu yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yellicə yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini müxtəlif çaplı silahlardan istifadə edərək atəşə tutub. Paytaxt Ork bildirir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb ordumuzun bölmələri tərəfindən qeyd olunan istiqamətdə adekvat cavab tədbirləri görülüb.